Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Mülayim cənub-qərb küləyi səhər güclü şimal-qərb küləyi ilə əvəz olunacaq. Küləyin maksimal sürəti 18-23, ara bir 25-30, yarımadanın bəzi yerlərində isə ara bir 32-35 metr saniyədə güclənəcək. Havanın temperaturu tən günlərlə müqayisədə 4-5 dərəcə aşağı inərək, günorta saatlerinde 6-7 dereceden yüksek olacağı gözlənilmir. 8-də isə güclü şimal-qərb küləyi tədricən mülayimləşəcək. 8-i gündüz və 9-unda cənub küləyi əsəcək. 8-i və 9-unda əsasən yağmur hava şəraiti müşahidə olunsa da, lakin gecə və axşam saatlerinde bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimal olunur. Havanın temperaturu 7-9 derece isti olacaq. Bölgələrimizdə də hava şəraitinin 7-si və 8-ində qeyri-sabit keçəcəyi, ara bir yağıntılı olacağı, bəzi yerlərdə qar yağacağı gözlənilir. Aylar yerlərdə isə yağıntının intensiv olacağı istisna olunmur. Martın 9-u gündüz saatlerinden başlayarak rayonlarda da hava şəraitinin sabitləşəcəyi, əsasən yağmursuz keçəcəyi gözlənilir.